Xərçəng xəstəliyinə tutulan ifaçı dünyasını dəyişib. Big Az Milli Az'a istinadən bildirir ki, uzun müddətdir ki, xərçəng xəstəliyindən əziyyət çəkən tanınmış türkü ifaçısı Engin Nurşani bu gün səhər saatlarında müalicə aldığı xəstəxanada vəfat edib. Ötən il qırtlaq xəstəliyinə tutulan 36 yaşlı ifaçı bir müddət əvvəl ağciyər infeksiyasına da yoluxub. Onun həyatını xilas etmək mümkün olmayıb.